Cəllabadda ekoloji terror baş verir. Daxil olan məlumata görə Göytəpə meşəbəyliğinin 11 saylı dolayında olan çay yataqları vəhşi cissinə qazlaraq qrabil və qumu daşınır. Yerli sakinlərin Azərinfoya verdiyi məlumata görə son bir neçə gün ərzində həmin ərazidən 200-ə yaxın Kamaz markalı maşın qazıntı daşıyıb. Bu işin başında bir saylı Ekologiya və Təbii Sərvətlər İdarəsi rəisi Ceyhun Hüseynovla İdarənin müfəttişi Talib Kərimovun durduğu bildirilir. Hətta sözgədən ərazidə olan qazıntı ilə bağlı vətəndaşların müraciətlərindən sonra 2023-cü il 7 noyabrda Talib Kərimov bir saxta akta yazır ki, qoy onlardan çıxsın. Virsali İdarənin səbəbdirəsi Şakir Quliyevin vaxtında belə biaburçuluqlar çox az idi. Nəinki indi, çünki Şakir Quliyevdən çəkinirdilər və o öz vəzifə səlahiyyətlərini yerinə yetirməyə çalışırdı deyə məlumatda qeyd olunur. Səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.